Rəşadətli Azərbaycan ordusu işğal altında olan daha 4 rayonun 13 kəndini işğaldan azad edib. Bu barədə ölkə başçısı İlham Əliyev özünün Twitter hesabında məlumat paylaşıb. Azad edilən kəndlər bunlardır: Qubadlı rayonunun Zilanlı, Kürd Mahzırlı, Muğanlı və Alaqurşaq kəndləri, Xocavənd rayonunun Dolanar və Bünyadlı kəndləri, Cəbrayıl rayonunun Duxtumaz, Nüsüz, Xələfli, Minbaşıllı, Veysəlli kəndləri, Zəngilan rayonunun Vənədli və Mirzə Həsənli kəndləri. Yaşasın Azərbaycan ordusu!